Oğuzda çakkal insanlara hücum edib. Rayonun Xaçmaz kəndində baş verən hadisə zamanı çakkal 3 nəfəri yaralayıb. Yaşadıkları həyatyanı sahaya soxulan heyvan həyətdə söhbət edən qadınlardan biri. 33 yaşlı İbrahimova Aynur İmdad qızını qol və ayağından yaralayıb. Həyətdəkilərin qışqırıq səsini eşidənlər köməyə gəlib. Çakkal onlara da yüngül xəsarət yetirib. Yaralılar Oğuz rayon mərkəzi xəstəxanasına çatdırılıb, onlara ilkin tibbi yardım göstərilib. Quduzluq əleyhinə peyvənd vurulub. Kənd sakinləri son zamanlar kənddə çakkal və canavar hücumlarının sayının artdığını deyirlər. Sevda Rəsulqızı, İlham Əhmədov, Oğuz. Yolda idik, söhbət deyir, yunda gəldi, tutdu örümdən. Qolumdan yapışdı, birinci qıçımdan yapışdı, sonra da qolumdan. Bu tərəfdən gəldi, gəlin qıçından yapışdı. Elə biz qışqırmağa daşlayırıq, daş atırıq, narıq buraxmı. Qıçından buraxıb, nasıl qolundan yapışdı. Uşaq alıb qabatandan sonra buraxdı. Xəstənin yarası birincili olaraq işlənmiş, xəstəyə antirabif vaksin vurulmuşdur. Xəstənin vəziyyəti necədir? Xəstənin hal-hazırda vəziyyəti kafidir.